İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Bu cür xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Başda Zəngəzur dəhlizi ilə bağlı razılaşma olmaqla hər platformada azərbaycanlı qardaşlarımızın yanında olmağa davam edəcək. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Nazirlər Kabinetinin iclasında deyib. Bu yeni dövr Ermənistan üçün də çox böyük imkanlar təqdim edir. Nə qədər ki millətimizə, dövlətimizə düşmənçilik yoxdur, bizim heç kimlə problemimiz yoxdur deyə Ərdoğan bildirib. Türkiyə Prezidenti qeyd edib ki, yeni qlobal sistemdə Cənubi Qafqazın strateji əhəmiyyəti artacaq. Türkiyə olaraq bu coğrafiyanın işıqlı gələcəyi üçün üzərimizə düşən etməkdə qərarlıyıq. Cümə günü İstanbulda toplanacaq Türk Şurasında biz digər qardaş ölkələrlə gələcəyimizi geniş müzakirə edəcəyik. Demək olar ki, hər bir məsələdə özü və müşahidəçi ölkələrlə həmfikir olduğumuzu görməkdən məmnunuq. Başda Prezident qardaşım İlham Əliyev olmaqla bütün azərbaycanlı qardaşlarımızı bir daha beynəlxalq ictimaiyyət qarşısında 30 ilə yaxın davam edən işğala son qoymuş qələbəsi münasibəti ilə təbrik edirik. Qarabağa və Azərbaycan torpaqlarına ədalətsiz, qanunsuz və əxlaqsız hücumlar qarşısında susanlar bölgədə baş verən faciənin əsas məsuliyyətini daşıyırlar deyə Ərdoğan bildirib. Azərbaycan Prezidenti İlham Əliyev, Rusiya Prezidenti Vladimir Putin, Ermənistan Başnaziri Nikol Paşinyan arasında keçiriləcək video konferans şəklində görüşün dəqiq tarixi hələ müəyyən edilməyib. Jamazinfo xəbər verir ki, bunu Rusiya Prezidenti mətbuat katibi Dmitri Peskov deyib. O qeyd edib ki, Putin, Əliyev və Paşinyanın video konferans formatındakı görüşün mövzusu barədə əlavə izahat verəcək. Bəli, biz təsdiq edirik ki, belə bir görüşə hazırlıq gedir ancaq. Burada qeyd etmək istəyirik ki, belə bir video konferansın nə vaxt keçirilə biləcəyi ilə bağlı dəqiq razılaşmalar və anlaşma yoxdur. Bu iş davam edir. Qeyd edək ki, Peskov ötən gün üç tərəfli görüşün keçiriləcəyini və bunun bu həftə içində baş tutacağını bildirmişdi. Ermənistan ərazi itkisi ilə yanaşı Qarabağ məsələsi üzrə bütün kozurları xərclədi. Bu sözlər Ermənistan keçmiş prezidenti Robert Köçəryan bugün Ravanda keçirilən mitingdə deyib. Bu bildirib ki, 1-ci Qarabağ müharibəsində qələbədən sonra İrəvanın ciddi diplomatik rıçaqları var idi. Bütün bunlar indi yoxdur. Bir nəfər qərara gəldi ki, şəxsi nöqteyi nəzərindən danışıqlara başlayacaq. O danışıqlarda bütün bizim üstünlüklərimizi, qələbəmizi məhv etdi. Danışıqlar kompromislərə əsaslandıqda uğurlu olur, amma indi bu kompromis üçün bizdə nə var? Heç nə qalmadı. Noyabrın 8-də Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov və Rusiya Federasiyasının Xarici İşlər Naziri Sergey Lavrov arasında telefon danışığı baş tutub. Xarici İşlər Nazirliyindən verilən məlumata görə nazirlər 10 noyabr 2020-ci ildə imzalanmış üç tərəfli bəyanatın bir ilinin tamam olması Astanasında birgə bəyanatın iclası ilə bağlı məsələləri müzakirə ediblər. Tərəflər həmçinin iki tərəfli əməkdaşlıq gündəliyi ilə bağlı fikir mübadiləsi aparıblar. Qeyd edək ki, Sergey Lavrov həmçinin erməni həmkarı Ararat Mirzoyanla da telefon danışıb. Tərəflər Qarabağla bağlı 10 noyabr 2020-ci il üç tərəfli bəyanatı, iki tərəfli əlaqələri müzakirə ediblər. Gizlətmədiyim baxışlarım var. Bəli, Ermənistanın dünyada hamilə yaxşı münasibəti olmalıdır. Konkret Teleqrafa istinadən xəbər verir ki, bunu Ermənistan prezidenti Armen Sarkisyan Argumenti Faktı qəzetinə müsahibəsində bildirib. Ermənistan prezidenti deyib ki, Azərbaycanla problemlərin həlli arzu olunan olardı. Baxmayaraq ki, bu çətin məsələdir. Türkiyə ilə yaxşı münasibətlər də yaxşı olardı. Bu, daha da çətindir. Dövlət isə öz qərarlarına görə təkcə öz vətəndaşları qarşısında deyil, həm də bir neçə dəfə böyük olan bütün erməni xalqı qarşısında cavabdehdir və bu insanlar sabah çox həssas suallar verə bilərlər. Türk-erməni barışığını mümkün hesab edib, etmədiyi haqda suala gəlincə Sarkisyan deyib. Bu dünyada hər şey mümkündür. Məsələn, Fransa və Almaniya bir neçə yüz il bir-biri ilə vuruşdular, lakin İkinci Dünya müharibəsindən sonra hər şey dəyişdi. İlk növbədə tolerantlıq var idi, inanca, mədəniyyətə, ünsiyyətə doğru. Əgər belə olmasaydı, Avropada orta əsr müharibələri bu gündə davam edərdi. Mənə elə gəlir ki, bu işdə təşəbbüs Türkiyədən gəlməlidir. Mədəniyyət, tarix, abidələr, inanc, kilsə və başqa hər şey baxımından tolerantlıq. Bunsuz bir-birinə hörmət etmədən heç nə alınmayacaq. Baş nazirin müavinləri səviyyəsində müştərəfli işçi qrupu böyük iş görüb və mən bunu çox yüksək qiymətləndirirəm. Əvvəlcə hansı yolların mövcud olduğu və hansı yolların ola biləcəyi müzakirə olunub.
Kanal Az erməni mediasına istinadla xəbər verir ki, bunu Ermənistan baş naziri Nikol Paşinyan ötən gün ölkəsinin ictimai televiziyasına müsahibəsində deyib. Onun sözlərinə görə 9 noyabr tarixli bəyanatın 9-cu bəndində deyilir ki, bütün nəqliyyat və iqtisadi kommunikasiyalar açılmalıdır. Ermənistanın Naxçıvanla Azərbaycan arasında nəqliyyat əlaqəsinə zəmanət verdiyi qeyd olunur. Bundan sonra tərəflərin razılığı ilə yeni nəqliyyat kommunikasiyalarının tikintisindən danışırıq. Məsələ burasındadır ki, əvvəlcə mövcud kommunikasiyalar açmaq lazımdır və əgər zaman keçdikcə yük daşımalarının böyük olduğu ortaya çıxarsa, bu zaman yeni kommunikasiyalara ehtiyac haqqında düşünmək olar. Üstəlik biz hesab edirik ki, Azərbaycan-Ermənistan ərazisindən Ermənistanın suveren yolları ilə Naxçıvanla əlaqə saxlamalıdır. Biz buna hazırıq. Ermənistan isə Azərbaycan ərazisi vasitəsilə Rusiya və İranla əlaqə saxlamalıdır. Azərbaycanın Türkiyə ilə əlaqə saxlamaq imkanı olacaq. Yəni təkcə daxili kommunikasiyalardan danışa bilmərik. Paşinyan qeyd edib ki, üç tərəfli işçi qrupu İcevan Qazaq, Bert Tovuz, Angiqakoç Biçənək, Horadiz Arazdəyan, Horadiz Mehri Ordubad Arazdəyan hissələrində bütün mümkün marşrutları müəyyənləşdirib. Biz hesab edirik ki, Arazdəyan Ordubad Mehri Arazdəyan dəmir yolunu, eləcə də magistral yolları Ermənistan öz ərazisində, Azərbaycan da öz ərazisində çəkməlidir. İşçi qrupu bütün mümkün yolları təklif edib, indi biz bu marşrutları müzakirə edib razılığa gəlməliyik. Texniki tərəf ən çətini deyil. Ən çətini bu kommunikasiyaların hansı düsturlara uyğun işləməsidir. Dünən Qafan-Yoruz yolunun 21 kilometrli nəzarətimizdə olan hissəsində daha bir hadisə baş verib. Jamazin bu xəbər verir ki, hadisəyə səbəb erməni sürücünün xoşa gəlməz hərəkət olub. Belə ki, karvan şəklində hərəkət edən avtomobillərdən birinin sürücüsü hərbiçilərimizin yanından keçərkən pəncərədən açaraq xoşa gəlməz ifadə işlədib. Onun bu hərəkətini görən hərbiçilərimiz dərhal maşını saxlatdırıb və sürücünün düşməsini tələb ediblər. Əks təqdirdə onu zorla maşından endirəcəklərini bildiriblər. Erməni sürücü avtomobilindən düşüb hansı bir xoşa gəlməz ifadə işlətmədiyini iddia edib. Lakin hərbiçilərimiz onun nə dediyini, hansı əl hərəkətləri etdiyindən xəbərdar olduqlarını, buna görə də maşını geri qaytaracaqlarını və bir daha həmin şəxsin Qafan-Yoruz yolu ilə hərəkət etməsinə icazə verməyəcəklərini diqqətə çatdırıblar. Hadisə yerinə gələn rus sülhməramları məsələni aydınlaşdırmağa çalışıblar və Azərbaycan hərbiçiləri vəziyyəti onlara izah etdikdən sonra məsələni sülhlə həll etməyə çalışsalar da heç bir nəticə verməyib. Azərbaycan tərəfi həmin erməninin maşını ilə birlikdə geri qayıtmağı, üstəlik nümayişkarına şəkildə üzr istəməsini tələb ediblər. Əks təqdirdə işlətdiyi ifadə və ya göstərdiyi əl hərəkətlərinə görə maşın karvanını geri qaytaracaqlarını, sürücünün özünü isə inzibati qaydada saxlayacaqları barədə də xəbərdarlıqlarını çatdırıblar. Məlumata görə tərbiyəsizlik edən erməni sürücü günahını boynuna alaraq həmin hamının önündə Azərbaycan hərbiçiləri və polislərindən, o cümlədən Azərbaycan xalqından üzr istəyib. Bundan sonra o, rus sülhməramlarının müşayiəti altında geri qaytarılıb. Qeyd edək ki, Ermənistan parlamentinin deputatı Hayastan blokunun üzvü Vaqakopyan da məlumatı təsdiqləyib. Lakin o, erməni xislətinə uyğun olaraq məsələni başqa cürünə yozub. Daha sonra isə bildirib ki, güya Qafan-Yoruz yolu təhlükəlidir və orada hər şey baş verə bilər və bunu həm də onunla əsaslandırıb ki, əgər yol təhlükəsiz olsaydı, Nikol Paşinyan bir neçə gün əvvəl Qafana gedərkən həmin yoldan istifadə edərdi. Ona görə ki, Nikol qorxur, onu Azərbaycan tərəfi Qafan-Yoruz yolu ilə getməyə icazə verməyib. Ermənistanın baş naziri Nikol Paşinyan ölkəsinin 2-ci Qarabağ müharibəsindəki ağır məğlubiyyətinin bir ilində televiziya kanallarından birinə geniş müsahibə verib. Paşinyan müsahibə zamanı həm Rusiyaya yaltaqlıq, həm də etiraz edib. O açıqlamasının yaltaqlıq hissəsində Rusiya prezidenti Vladimir Putinin vasitəçiliyi ilə və Rusiyalı sülhməramların Qarabağdakı varlığına görə minnətdarlığını bildirib. Paşinyan açıqlamasının etiraz hissəsində isə deyib ki, yaxın günlərdə Rusiya prezidentinin vasitəçiliyi ilə İlham Əliyev ilə müzakirə aparmağı planlaşdırmır. Mövzunu konkret Azər Şərh edən politoloq İlxan Şahinoğlu bildirib ki, Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov açıqlama verib. Bu həftə 3 ölkənin lideri videokonferans formatında müzakirə aparacaq. Bu barədə Vladimir Putinin qərarı olmasaydı, Peskov öz başına açıqlama verməzdi. Paşinyan isə Zəngəzur dəhlizi və sərhədlərin müəyyənləşməsi ilə bağlı müzakirədən çəkindiyinə görə hətta Putinə müqavimət göstərməyə çalışır. Paşinyan televiziya kanalına verdiyi müsahibənin qalan hissəsində müharibədəki məğlubiyyəti Qarabağ klanının timsalında müxalifətə və orduya yükləmək istəyib. Parlament müxalifəti xeyli müddətdir ki, 44 günlük savaşla bağlı komissiyanın yaradılmasını təklif edib.
Müxalifət bu yolla Paşinyanın mövqelərini zəiflətməyə çalışır. Paşinyan belə bir komissiyanın yaradılmasına etiraz etmir, əks halda məğlubiyyətə görə məsuliyyətin tamamən öz üzərində olduğuna razılaşardı. Ancaq Paşinyan və onun parlamentdəki tərəfdarlarının komissiyanın fəaliyyəti ilə bağlı önəmli əlavələri var. Yaradılacaq komissiya 1994-cü ildən bu yana danışıqlar prosesini və keçmiş hakimiyyətin ordu quruculuğunu da təsdiq etməlidir. Paşinyan hiləgər gediş edib, çünki həqiqət Qətən Ermənistanın bəlaları Paşinyanın hakimiyyətə gəlişindən əvvəl başlayıb. İndiki müxalifətin liderləri Robert Köçəryan və Serj Sarkisyan Qarabağ danışıqlarını böhrana yuvarlandırdılar. Orduda yeyinti və özbaşınalıq hökm sürürdü. Yəni Paşinyan demək istəyib ki, müharibədəki məğlubiyyətə görə məni ittiham edənlər güzgüyə baxsınlar. Politoloq əlavə edib ki, Nikol Paşinyanın müsahibəsində ordu komandanlığına da mesajı olub. Müdafiə Nazirliyinin israrlı istəyi ilə Rusiyadan Ju-30 savaş təyyarələri aldıq. Ümumiyyətlə, generallar məndən ordu üçün nə istədilərsə onları aldım. Bununla Paşinyan demək istəyib ki, 2-ci Qarabağ müharibəsində bahalı Su-30 təyyarələrindən istifadə edilməməsinin səbəbi onda deyil, ordu rəhbərliyindədir. Beləliklə, Paşinyanın parlamentdə yaradılacaq komissiyanın fəaliyyətini Qarabağ klanı və orduya rəhbərlik edən generallara qarşı yönəldəcəyi aydındır. Nikol Paşinyan komissiyanın tərkibinə əməkdaşlıq etdiyi parlamentdən kənar müxalifət təmsilçilərini də salmaq istəyir. Bu amil də komissiyanın gələcək qərarının Qarabağ klanına qarşı tuşlanması məqsədi daşıyır. Bu hesabla parlament komissiyasının yaradılması prosesi və müzakirələri növbəti mərhələdə Ermənistanı xeyli çalxalayacaq.